digərini. Aha, başa düşən keçidə nə dədim var? Kili digərini. Demək, mən iki dənə ədədim. Tez iki dənə otağımı, birinci otağım, bu da ikinci otağım. Çəkirəm. Əla. Dörd dəfə böyük olan. Bax, bu birinci ədədimdir, bu da ikinci ədədim. Birinci ədədim. Dörd dəfə böyükdür, onda olan içədən onu çıxacaq. Bax, cəmi dörd dəfə otaq eləməliyəm elə. Ah, bax, bir otaq onsuz da var idi. Elə eləməliyəm ki, burada dördə olsun, burada bir, iki. Bu ikinci ədəd, bundan dörd dəfə az olsun. Bu birinci ədəd, bundan dörd dəfə çox olsun. Vurmada belədir ha, toplamada üstə gəlmi çıxmayı. Yaxşı. Cəmi nə qədərdir? 225. İndi mənə deyir ki, bu ədədlərdən kiçiyini necə taparam? Bir hissəni tapmaq üçün bu bərabər hissələrində bir-birinə 5 dənə bərabər hissədir. Necə taparam? Burada necə dənə hissə var? 1, 2, 3, 4, 5. Böl 5-ə ki, bir dənəsi taparsın. 225-ə bölündüm. 22-nin içində 5, 4 dəfə. 22-nin 2 qaldı. 25-nin içində 5 dəfə. Deməli, bir hissəm nə qədərdir? 45, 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